نستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضل فلا هادئ له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمداً عبده ورسوله أما بعد أدمري يهمنا سائن سنسنا الله نزلنا يعني Ə, tərcümə əzlərə tərcümə etməklə həmçinin bəzi faydaları bildiyimiz faydalar deməklə Allah azza və cəllədən məğfərat istəyirik bu barədə ki bizə yəni asanlaşdırsan. İnə huve li zalika və qadir aleh. Və qalımışdıq 45-ci hədisdə. Eləm. Və hə. bab açırdı biz demişdik ki İmam Nəsəi rahiməllahuən kitabı, yəni alimlər dikəm ki, nə kitabdır, həm fik fik yönlü kitabdır, fik elmi həmçinin hədis fik yani el-hadis dira ya yomun hemşinə dira yani dira yani fik yəni fikini hardan bilirik ha bablarından ayısı yani babları qoyaraq bildirir ki yani bu hadis barada hökum nədir yani onun babları onun fikrinə dəvalət edir <coughs> yaxşı buyurur ki İmam Nesai rahiməhullah axbarana ishaqi bin rahim qalan ba'na nazar qalan ba'na şu'be عن عطاء بن أبي ميمونة قال سمعت أنس بن مالك إن يقول كان رسول الله صلى الله عليه وسلم إذا دخل الخلاء أحمل أنا وغلام معي نهو نهوي نهوي إداوة من فيستنجي بالماء دير كي إساق بن إبراهيم رواية دير أبي خبر إساق بن إبراهيم كم دير؟ إساق بن رهوي يعني دمش رهوى راهوي هذا سهل نادير o höyətdilər İmamdır. Yəni İmam Əhmədin vaxtında yaşayıb. E, yəni Buxarın müəllimi olub, həmçinin kimin? Nəsəyin müəllimi olub. Yəni e, Rəhiməhullah, yəni həm fikilə, həm e, hədislə, həm fiknə, həm də təfsirlə məşhur olub. Həm də təfsirlə məşhur olub. E, baxmayaraq ki, təfsirdə e, e, yəni e, yəni təfsir tərəfdən az rast gəlinsə də, amma bəzi nəqlələr var onun haqqında ki onagullar bizə deyir ki, yəni təfsirdə hıffazlardan olub, hafizlərdən olub. Dizə ki, eee Abu Hatim Razi onun haqqında bu deyir ki, deyir o nəyin ki, hədis məsənidlərini isnadlarını əzbər bilib, hafiz olub. Deyir ki, o həmçinin təfsir təfsiri də deyir hifz etmişdi. Deyir təfsiri hifz etmək isnadları hifz etməkdən çətindir amma dir İsaq ibn Rahaway e, yani İsaq ibn İbrahim yəni namşdi hatta təfsiri belə həfiz etmişdir deyir. Yəni təəccüblədir ki, yəni bu qədər təfsiri yəni, necə həfiz etmişdi o? Və hətta İmam Əhmədən soruşurlar İsaq ibn İbrahim haqqında, yani İsaq ibn Rahaway haqqında və deyir ki, e, yəni İraqda onun kimi hafiz görmədim. De, İraqda onun kimiisini görmədim. Baxmayaraq ki, de, bizə bəzi fikirlərdə mütəxalifdir. Yəni hansı fikirlərdə, fikir aylarda mütəxalifdir. Deyir ki, e, yəni bu ona qat etməyə, yəni rəvac vermir. Çünki dil insanlar deyir, daima bir-birindən nə edirlər? Mütəxalifdirlər. Yəni nə də fikri məsələlərdə. Onun yürü qayda var ki, yəni e, fikri məsələlərdə insanlar bir-birinə ixtilaf eləməyi, onları bir-birinə qat etməyinə, onları bir-birinə pis söz deməyinə nədir? Gərək vermir amma əqide məsələləri, yəni gərək, verir. əgər bir-iki əqide məsələlərində, ictihad məsələlərində xətaya düşərsə, mütləq xətası düzəlməli, bəyan olunmalıdır, yəni ona bəyan olunmalıdır. Əgər qaydarsa, tövbə edərsə və onun əsli, yəni Əhlüsünnə vilcəmatın əqidi üzərindədirsə, ona hüccət çatdırılmalıdır. Əgər yox, onun üzərində deyilsə, əsli bidətçi elə bidətin bidətində də qalır o insan. Amma yox əgər o qayıtmasa onda ninələr yəni insanı təbdi edirlər. Hə. Və buyurur ki, qala yəni əxbarun Əhsaq və İbrahim qala anba'a an-nadr yəni nadr kimdir? Nadr ibnü şumey ibnü xarşa ibnü zeyt. Yəni buyurur ki, qala anba'a an şuəbə. Şuəbə kim idi? İbn Həccac imamdır. An Ata ibn Əbi Meymun qala semiit anas ibn malik atab ibn reymu adi ki anas ibn malikden eşitdim ki yequl deki kan resulullah sallallahu alayhi ve sellem iza dakhala al khala ahmil ana va gulam ma inahu li davat mimma deki alla resulullah sallallahu alayhi ve sellem yani ayaq yoluna girəndə yani mənlə bir oğlan yani alla resulullah sallallahu alayhi ve sellem xidmət edən oğlan və yəni, mən deyir su gətirdik fe istancə bilmə alla resulullah sallallahu alayhi ve sellem su ilə təmizlənərdi yani su ilə

Qətər də olub. Əssadusi e, e, belə məşhurdur adı ilə Qətərdə İbn Diama Əssadusi. Ən Muazə. Muazə, Muazə kimdir? Muazə Tabiin qadını olub. Muazə bin, Mu bint Muazə bint Abdullah ad-Adawiyə. Əd o haqqisiki məşhurdur hansı hədislə? Ən şurda onun tələbəsi olub. O soruşur ki, qadınlar nəyə görə ə yani heyz olundandan sonra orucu qəza edirlər, namaz qəza o, etmirlər. Başqa dialam nə deyir? Nə deyir ki, sən hərurisin, məxavarisənmi? Çünki onlar əqlani söhbətləri xavaricilər ediblər. Ona görə insan həmişə nə etməlidir? Sünnəyə, Qurana sünnəyə tabe olmalıdır. Hətta insanda Quranla sünnədə gələn səhih sabit Quranda Quran qəti şəkildə sabittir. Səhih sünnədə gələn, sabit olan hədislərdə gələn hökmlər Ona qaranlıq qalarsa nəyə görə belə gəlir? Nə ilə məldir? Deməli ki, Allah imanı istəyir ki, biz bu yolla Allah'a nəyə ibadat edək ən azından. Həmçinin başa düşməsə belə isbat etməli, təsdiq etməli. Nəyə görə Quran ayəsinə görə Allah təala nə deyir? Məkanu'l mu'minu və lə mu'minətun izə qadəllahu rasuluhu əmran an yakuna lehum khiyaratun min əmrəm. Yəni heç bir mömin kişiyə və qadına Allah və Rəsulu bir şey hökm edəndən sonra öz fikrini orada yeritməsi əli yaraşmaz, yəni halal deyil. Bu da yarasmaz nə mənalıdır? Yəni havalı ol dey, olmaz etmək. Ana Ayşəyə (ə.s.) rəviyyət edildik ki, "Ənnəha hə qalat" deyə ki, "Murna azvacukunna an yastatib bilma." Deyə ki, öz yoldaşlarınıza əmr edin ki, öz həyas yoldaşlarınıza əmr edin ki, zovuc zovucularınıza. Zovc sözü, azvac sözü, zovc sözü e, həm qadına nisbət olunur, həm kişiyə. Qadına bəzən nə deyirlər? Zovcə, təmərbutan. Lakin zovc Zauç sözü kişiyə də deyilir, qadına da deyilir. Təmərbutsız qadına da deyilir. Əlmər al bəzi alimlər deyirlər ki, hətta təmərbutsız zauç demək qadına daha nədir? Əbləğdir. Daha əbləğdir. Yəni daha bəlağətlidir. Dəlil nədir buna? Quran-Kərimdə aya ya Adəm uskun ənta və zaucuka demədi və zaucuka. Ki o zaucuka cənnətə. Fekula minha ragadan haysu şe'tunə. Yəni cisamla sən sənin zaucən Ənənəsen e, cənnətdə məskən olun və orada istədiyiniz şeylərdən yeyin və bu ağacın yaxın durmayın. Ona görə əzvar sözü, zul sözünün nə idi? Cəmidir. Deməli ki öz zövucularınıza deyin, yəni muaziyəyə deyir ki, muaziyə qadına gedin öz həyat yoldaşlarınıza, kişilərə deyin ki, yəni su ilə təmizlənsinlər, su ilə təmizlənsinlər, yəni ayaqlarını. Və enni astahiyihim minhu, yəni mən də onlardan bu işdə utanıram deməyə. Yəni bu da həmçinin Yəni burada işarə bu nəyə var? Yəni o vaxtın ə, ədəbinə. O vaxtın qadınların ədəbinə. O vaxtı qadınların kişilərdən həyə etməsinə. Hı -hı. Bir hətta Aşirədilə anhedən pərdə arxasında gəl soruşurdular. Aşirədilə anha görsən nadir. Qadın olmasa demirdi bu məsələni. Ancaq qadına deyib. Şey, yəni qadın olmasa bu məsələləri dem, həmsinin belə ədəb o vaxtı kişilərdə də olub. Görsən ki, onlar öz yaxınlarından, məsələn, qayınatasından və yaxud da yaxın qohumlar, hansı ki, onların adına Qaraqəbə qohumluğu var, var münasib olub ki, böyüklərdən, atadan və s. nə ediblər? Hər sözü danışmağa utanıblar, çəkiniblər. Məsələn, Əli rəziyallahu anhu Allah rəsulullahın evində böyümüşdü. Başqalarına göndərdi. Allah rəsulullah isə sanki açalıq eləmişdi ona. Hə? Amma həmçinin qızının da yoldaşı idi. Və e, e, yəni Əli rəziyallahu anhu rəcul məzzayid yəni çoxlu məzi ə, yəni onda olurdu, baş verirdi. Və Allah Rəsulullahə sallallahu əleyhi və səlləmə soruşmağa nəyin utanır. Ona görə ə, başqa sahabini göndərdi ki, ondan soruş. Və hədisdə gəlib ki, li makanə zəucət li makanə ibnətəh minhu. bih minni. Həzəka hə, olsun. Yəni mənim o yəni onun yəni qızı məndə ərdə olduğu üçün nəyidi? Utanırdı yəni soruşmağa yönə, yəni bu, yəni ətəb digəri bu ətəbə diqqət olsun. Dikmən onlardan utanıram ki, yəni onlara deyim, ən nərəsulullah sallallahu əleyhi və səlləm kəne yəfəəluhu. Allah rəsulullah sallallahu əleyhi və səlləm, yəni su ilə yuunardı. Ayıxında su ilə yuunardı. Hədisəm üçün yəni İmamə Əhməd Tirmizinin nəsəy rivayət edir, yəni nəsəidədir. İmamə Əhməd Tirmizdə rivayət edildi bu hədis. Və an-Nəhib buyurur ki, İmam nəsay rəhimullah النحو عن الاستنجاب باليمين صاغ ألنا يومغن قد غنوم مصاقنة صاغ ألنا يومغن قد غنوم مصاقنة أخبارنا إسماعيل بن مسعود قال حدثنا خالد قال عن بعنا هشام هشام كم دي؟ هشام الدستوائي, الدستوائي. يعني خالد كم دي؟ خالد بن حارس بن أبيد بن سليمان يعني رابلان أطلعنا ديك وإن شاء الله رابلان عن يحيى يحيى كمدة ابن ابي كثير يحيى بن ابي كثير رحمه الله عن عبد الله بن ابي قتاده عن عبد الله بن ابي قتاده عن ابي قتاده ابي قتاده صحابي عبد الله بن ابي قتاده صحابي أنا ان رسول الله صلى الله عليه وسلم قال اذا شارب احدكم فلا يتنفس في انائهم وإذا أتى الخلاء فلا يمسس ساء ذكره بيمينه فلا يتمسح بيمينه ذلك الله رسول sallallahu alayhi wa sallam buyurdu ki sizdən biriniz yani içərkən su içərkən ya yəni, su içir. Di felaye tənəffəs fi inaihi. Qabının içinə nəfəs almasın. Ya istir ağzla istir burunla fərq etməz. Yəni nəfəs almasın. Nəyə görə? Və hər şey də sindi. Rəhimullah buyurur ki, deyir çünki ağızdan tüpürcək çıxa bilər. Ağızdan, yəni ə, xəstəlik olan buxar çıxa bilər və ağızdan lüxamə, yəni və burnun artıkları çıxa bilər və suyun içinə girə bilə və zərər edən insana. Və zərər etdiyi üçün, yəni istidən və yaxud həmişə ola bilər ümumi sudu və insanlara zərərdirsən bu ilə. Yəni həmişə insan özünə zərər edər. Yəni baxın bu gözəl ədəblərdən biridir. Yəni hansı ki Yəni Allah Rəsulullah əlissəm qadağan edib bunu. Və sonra deyir ki: "Və izə ətəl xalə fələ yəməssə zəkəruh bi yəmīni və lā yətaməssəh bi yəmīni." Yəni ki, sizdən biriniz ayaq yoluna gəldikdə isə sağ əli ilə toxunmasın və fələ yəməssə. Yəməssə nədir? Fələ yəməssə toxunmaqdır. Yətaməssəh bi yəmīn yəni sağ əlinə təmizlənməsi. Deməli, yaxşı <coughs> bu <coughs> ayədə ə küçü bir çiməkdən danışır birdən keçir ayaq qoluna. Kimdir vacih nədir? O şən nədir? Biri biri xurucdur və o biri daxil olur, biri xurucdur ona görə. Həsa. Yəni həm Allah rəsul sallallahu əleyhi və səlləm ə, insanın yeməyindən, yəni insanın mədəsinə daxil olan şeylərin ədəbi haqqında danışır. Həmçinin xarici olan şəhr şey, ədəbi haqqında danışır. Yəni bu, yəni ə, faydaya görə. Və həmçinin Allah rəsulullahə vəsaləm nəbi idi vəhylə danışırdı. <coughs> heç vaxt, heç vaxt bəşərdən kiməs rast gələ bilməzsən ki, birdən yeməyin ədəbindən danışanda ayxılının ədəbini gətirsin o. Heç vaxt. Ancaq vəhyi idi bu. Və bu da onu göstərək bu vəhidir. Və əlaqəni görürsən, əlaqə yəni. Bu özü görsək sünnə nədir? Bey. Həmçinin Allah Rasulullah sallallahu əleyhi və səlləm öz kefi istəyindən danışmırdı. Kimisə onlar deyir ki, ay Rasulullah biz yeməkdən, içməkdən danışırıq, sən bunu gətirsən birdən belə. Yəni fələq antıqa, hani hava. İn huwa lawhiha. Yəni havadan danışmır, danışdığı yalnız vəhyiydi, vəhiy ilə danışıb. Və hərçə Allah Rasulullah sallallahu əleyhi və səlləm nə idi? Bəyan edən idi. Bəyan edən idi və bəzən ehtiyac olurdu bəyan etməyə. Bəyan etməyə, yəni bəzən nə görürdü? ehtiyac gördükü bəyan etsin. bəyan etsin. Ona görə alimə burada qayda gətirlər. Əmidə usulçulardan qayda gətirilir ki, e, yəni ehtiyac vaxtı təxirə salmaq icazəli deyil. Ehtiyac vaxtı bəyanı təxir etmək icazəli deyil kim haqqında? Allah rəsul sallallahu alayhi və səlləm haqqında. <coughs> la yucuz la yucuz təxirul bəyan an vaqtil haja. ay yucuz təxirül bəyan an vaqt-ül haça ehtiyac vaxtından bəyanı təxirə salmaq icazəli deyil yəni həmin qaydadır və buyurur ki dedi ki Ən ə, Əbi Qatada tən əbihi yəni Əbi Qatada atasından yəni haqqını soruşur ki bu da yəni ani ibn Əbi Qatada ibn Əbi Qatada kimdir Abdullah ibn Əbi Qatada bayaq ki yəni, yəni ravidə tam adı keçmişdi burada istiqna etdi ehtiyacı bilmədi demə ki, an-Nabiyə sallallahu əleyhi və səlləm nəhaən yatanəffəsa fi al-ənə. Allah rəsulullah sallallahu əleyhi və səlləm, yəni qabın içinə nəfəs almağı, yəni nəfəs verməyi qadağan edib. Və məsəl zəkəruhu bi yaminihi əşə sağ ilə insanın ayopuna gedərkən sağ əli ilə cinsiyyət üzvünə övrət yerinə toxunmağa qadağan edib. Və yəstaṭību bi yaminihi. Deməli, orada yətəməssə bi yaminihi gəlmişdir. Burda yəstaṭību bi yaminihi. Yəni ki, ə, yəni istitaba gəlir. İstitaba nə elməkdir? Təmizlənmək. Yerləməs səh nədir? Deməli, təmizlənmə. Aydın omu? Və yəmsə toxunmaq. Amma yer təməssə təmizlənmə. Yastatiba həmçə nədir? Təmizlənmək. Yaxşı, sual. Deyil ki, baxsan ki bir hədis, eyni hədisdir. Amma müxtəlif ləfizlərlə gəlir. Şəbəblə. Şey, Nəyə görə? Sən soruşmuşdun məsələn. Bizə bizə etmişdi. Eyn hadis. Eyn hadis müxtəlif ləfizlərlə gəlir. Görsən eyn hadis, görsən orada itmahsah gəldi, burada istiqba gəlir. Vallahi lazım bu başa düşülməli, üstündə işləməli. Dilə eşitməli. Hələ indi eşitdi. Başqasını deyir. Əbilər də yanındadır. Çağırdılar peyğəmbər sallət. Yox, amma eyn sözə eşit baxın. Yəni birincisi orada, orada rəvilər baxsan ki, Əbi Qatə ədədi, Eyn Qatə ədədi, amma Baxırsan ki, cinlər fərqlidir. Sahabədən biri gətirdi, yəni başqa, başqa cəməfdir, bir güc gətirdi. Ondan da artıq deyil. Eyni sahabidə axı. Ravilərlə bağlı məsələdir. Deməli, deməli, bax qayda. Birincisi buların faydası nədir? <laughs> Rəbbimiz bu hədisləri müxtəlif rəvilərin dili ilə, ləhfizləri müxtəlif nəql edib ki, və hətta biz təfsirini başa düşək. Biz yetəməzsə həmin başa düşək. İstətibə başa düşək. Aydındır? təmizlənməyə başa düşək. Başqa başqa. Nə yaxşı da başqa hədislər olsun, fərq yoxdur. Ona görə şeyx Husan bin Tüme ruhum rahiməlla, məratib ilizmənin naqidində, yəni İbn Hazmın izmasına tənqid yazanda, ə, orada deyir ki, hədislərin müxtəlif gəlməsinin səbəbi idir mənalarla rivayet etməkdir. Hmm. Aydın mı? Hmm. Yəni, mənadır, eyni mənanadır. Eyni hmm. mənanadır. Məna rivayetidir. Yəni sən Ə bir vəd edəsən ki stəkan, bir vəd edəsən nə? çay çan qab. Ay dolğun, sən eyni şey deyilmi? Çay çan qab stəkan, eyni şey deyilmi? Yəni bax bu məna nərəviyət, təməssə və rəvayət istifadə eyni mənanadır. Məna ilə rəvayət ediblər. Ay dolğun. Ə ə səbəb olur ki, <laughs> ki axbarna Amr ibn Ali və Şəib ibn Yusif və ləfzü lehu an Abdurrahman ibn Mahdi. Və burada deyəndə ki, axbarna Amr ibn Ali və Şuayb ibn Yusuf. Deməli, bunu Nesaiyə iki ravi danışıb bu həssəyə, elə deyilmi? Ya İbrahim. İki ravi danışıbsa, sözü ki, o Şuayb ibn Yusuf-un kincisidir. Vav nə rəvayət edir də, elə deyilmi? Bax. Bax fikirlə heç vaxt ravi lərin ar arasında nizad, vav yoxdur. Amma bəzən görsən ki, vav gəlir. Vav gəlirsə, demə bu iki gələn, həmişə diqqət elə. Bax bu iki ravidən Əvvəli rəbi bu ikinə rəvayət edib. Deməli burada nə var? Şey İbrahim, nə var burada? Ha? Mu mütabəə var. Şuaib mütabəə. Ayısı. Diqətle. Oh, mütabəə, yəni bu hədis bir hədis olsa da iki hədislə əslində. Yəni iki yolla nəql olunan -nə hədisdir. Ayırdın amma. Yəni həm Əmr ibn Əli yolu ilə, həmçinin Şuaib ibn Yusuf yolu ilə mütabəədir. Ayısı. Və lafzulu lahu deyəndə, və lə lafzulu lahu deyəndə lahu lə hara qaydır. Ayısı nəyə görə qayt? Ayı yaxına qayt. Yəni əddamiri, ad əddamiru yaudu ila aqrabil mazkur. Əddamiru yaudu ila aqrabil mazkur. Yəni ki, damir ən yaxın zikr olunana qayıdır. Onu Abdurrahman ibn Mehdi, Abdurrahman ibn Mehdi də böyük nüqqatlardan olub. Min cəhəbəzətil hadis, yəni görkəmli hadis tənqidçilərindən olub. Cəh tədil imamlarının

Sufyan ibn Uyeyna tələbə elmindir yoxsa Sufyan as-Sauri? Yəni tərcihlər var aralarında. Dilək ki, Ən-Mansur, yəni amma, eee, bəzən qeydlərlə kimisi nədir üstün sayır. Məsələn, Sufyan ibn Uyeyna Zuhridən rivayətləri nədir? Daha şeydir, çünki o onun tələbəsidir, elə deyilmi? Zuhri nin rivayətlərini yəni Sufyan ibn Uyeyna daha yaxşı bir onun tələbəsi olub. Wa Ən-Mansur Ən-Mansur və Əl-Əmş. Yəni vav gəldi. Hə? Deməli Sufyandan da sonra hədis nədir? İki yolla mütabəət. Vay görəsən, hədisin içində bir dənə rəva göstərlər var. Yəni iki dənə mütabəət var. Dörd dənə mütabəət var. Nə e, dedim? Dörd dənə. Birincisi ə, Amr ibn Ali yolu və Şuayb ibn Yusuf Yunus yolu. Nə e, dedim? Sufyana qədər bu iki yol gəlir. Sufyanda yenə nə olur? İkilən. İkilənir. İkilənir və yəni bunlar nəyə görədir? Nəyə görədir bunlar, şeyx? Nəyə görə Yani Nesai <laughs> Rahimullah bu ləfizi böyle getirir. Ahsan şeyh. Ahsan. Yani hadisi güçlendirir. Mutabaa şevahid. Yazidu l-hadisi kuvveten. Yazidu fil-hadisi kuvveten. Hadisin kuvvetini artırır. Ki yani bu sufyan sonra bunu neyin ki e, Mansur yoluna hemçinin ans, e, yani Ahmaş. Mansur kimdi? Mansur ibni Mu'temir. Mansur ibni Mu'temir. Ahmaş kimdi? Süleyman ibni Mihran. Abu Muhammed. Abu Muhammed. An İbrahim. İbrahim kimdir? İbrahim ibn Yazid ibn Qays ibn Asvad. Bir də kim var idi? İbn Yazid ibn Qays olan. Ha, Asvad var idi. Yazılır Asvad nə İbrahimin adları nə idi? Adı və abasının adı eyni idi. Amma atasının babasında fərqlənir. Birinin atasının şey İbrahimin babasının adı Asvaddır. Asvadın babasının adı Alqama. Alqama. An Abdurrahman ibn Yazid, Aburrahman Yazidan an Salman. Salman kimdir? Salman Al-Farisi, Al Al sahabi-yun celil. Salman Al-Farisi radhiyallahu RA, anhu qala, qala al-mushrikun. Salman deyir ki, müşriklər dedilər ki, "İnna nara sahibakum yu'allimukum al-khira'ata." Diye biz sizi görürük ki, yəni sizin sahibiniz, yəni Muhammad sallallahu alayhi ve sellem sizə ayaq yolu ədəblərini belə nə edir? Öyrədir. Ayaq yolunun ədəblərini də öyrədirsə. Qala ajal, deyir ki, bəli, belədir. Yəni fikirlər. Onlar paxıllıqla dilirlər bunu. Nəticə hmm. edəndə nə isə şiddətli addavətə diliz olan əmənə yəhud və olanları aşrəko. Yəni insanlarla ən çox şiddətli müharibə aparan, mübarizə aparan kimdir? Yohud. Müslümanlarla, yəhudilər <laughs> və müşriklər. Əl-yəhud <laughs> <laughs> və olanları aşrəko, müşriklər. Onlar paxıllıydılar. Yəni 1200 səhabimiz hər şey etdi, bəle elədi. Əcəl Ya burada ki Alman ona əcil sözünə xüsusi qayğı e, göstəriblər. Deyiblər ki, bax Salman nə deyir? Bəli elədir. Sanki nəyə görə onların sözünü görməməziyə vurur. Onun paxıllığının görməməziyə vurur. Bəli elədir. Hətta əlavə bəyan edir. Dişi. Bəli. Nəinki belə, istənsan izah edeyim ki, nəhənə an yistənci ahadun biyamini. Bizə qardağan edib ki, sağ əllə yuyunaq. Amma sizdə fərqi yoxdur. Sağ əllə də yunursunuz, sol əllə də yunursunuz. Avge Sağalına bizə qadağa edir <sussur> umaq. Wa yastaqbilu al-qiblah ta. Wa yastaqbilu al-qiblah burda am gəlib. Am amma söhbət qiraədən gedir <sussur> deyə harda? Yəni mütləq gəlib burda, qeytsiz gəl. Yəni an yastaqbilu al-qiblah fi fi al-gha'ita u'l-bawla. Yəni bawl də və ya gha'it də, yəni üngül və ağır ayaq yollarında qibləyə tərəf yönəlməyə qadağan edib. Va qala la yastanjia ahadukum bidun thalathati ahjalin. Həmçinin deyib, qadağan edib ki, 3 daşdan Az daşlan təmizlənmək nədir? Qardağandır. Yəni bizə qazağan edib onun. Yəni əs. E, və sonra buyurur ki, İmam nəsrəhə: "Bəbun dal kuliyəti bil ardi bə, bə'dəl istincah." Yəni istincədən sonra ayaq yolunda yunandan sonra əlləri torpağa vurmaq, yerə vurmaq. Yer yəni torpağa. Ha, -tə. sağ. Yəni bu nəyə görədir? Yəni təmizliyə görədir. Axbaruna Muhammed ibn Abdullah ibn Mubarak المخرمي المخرمي قال حدثنا وكي وكي كم دي ابن جراح عن شريك عن شريك شريك كم دي شريك ابراهيم شريك ابن عبد الله ابن ابي شريك شريك ابن عبد الله ابن ابي شريك عن ابراهيم ابن جرير عن ابي زرعه يعني ابي زرعه دي وابي ابي زرعه الرازي ابي زرعه الرازي ابو حاتم Ərraz 10 kim nuqqat hadis alimlərinin. Amma burdakı Əbi Zurə bu başqa Əbu Zur. Bu bu kim olub? Sahabələrin tələbəsi olub. O ilə bunu qarşıturmaq olmaz. Bu Əbu Zur A İbn Amr İbn Cərirdir. Yəni o birsə Əbu Zur A, yəni ə, yəni başqa yəni, o, bu, Zura, Əbu Zur adıdır. O hadis Rıqqatlardan sayılır. An Əbi Hüreyradə bu Əbu Zur Əbu Hüreyradan rivayət edib. Amma o birsə Əbu Zur A mütəəxhir olub. Yəni mütəəxhir olub. An-Nəbi -nə sallallahu alayhi və sallam təvəddə Onlar yani abullerə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dəstamaz aldı fələm məstənca fələm məstənca dalaka. Yədəhu bil akki ki, istincə edib qutarandan sonra əllərini yədəhu əlini torpağa vurdu. Əlini torpağa vurdu. Nəyə görə torpağa vurdu? Həşiyəsindəki 2, eee, bir orada olan pis i-yə aparmaq üçün. Ola bilsin insanın əlinə i isabet etsin və onu aparmaq üçün təmizlikdə, yəni mübalığa etmək üçün Yəni əlini torpağa vurardı. Bizdə bu günkündə həmin şeylər, yəni sabun var, yəni təmizləyici şeylər var. Yəni onlarla istifadə etməkdə həmin şey. Və həmçinin insana eyləməlidir. Yəni ə, subhanallah torpaq elə bir şeydir ki, yəni insan ondan möhtacsız deyil. Harda görsən ki, hər dəsa, məsəl torpağa ehtiyac olur yəni subhanallah. Yəni ki, ona görə əl yuanda, insan əlinə sə isabit. Yəni, Hətta torpaq ən yaxşı təmizləyici sayılır. أخبرنا هم شو بيقولوا رحمه الله أخبرنا أحمد بن صباح قال حدثنا شعيب شعيب كم ده شعيب بن ها شعيب بن حرب بن أيسر. يعني ابن حرب يعني يعني ابن حرب قال حدثنا أبان بن عبد الله البجلي قال حدثنا إبراهيم بن جرير عن أبيه إبراهيم بن جرير عن أبيهم ده أتصنع Ya yəni, ayısı, aslında Cârir İbn Abdullah İbn Câbir. Cârir İbn Abdullah İbn Câbir. Buna bu sahabiyeye eee deməli Cârir İbn Abdullah ha İbn Hacr rahimeullah deyir ki, sahabelərin Yusufu deyirlər ona. Sahabelərin Yusufu deyirlər. Cârir İbn Abdullah, yəni yəqin ki, yəni, gözəl olduğu üçün, yəni deyir ki, bu ümmətin Yusufu. Onu diqqət bu ümmətin Yusufudur, Cərir ibn Abdullah sahabi rəziyallahu anh. Qala kuntu ma'an-nabiy sallallahu əleyhi və səlləm. Deyil ki, həmin sahabi Cərir ibn Abdullah yəni deyəndə ki, hadisən İbrahim ibn Cərir kimdən? İbnə İbrahim ibn Cərir, yəni Cərir ibn Abdullahdan. An əbihi, yəni atasından Cərir ibn Abdullahdan. Qala kuntu ma'an-nabiy sallallahu əleyhi və səlləm. Deyil ki, Allah rəsul sallallahu əleyhi və səlləmə bərabər bir yerdə idim. Fa'at al-xala. Yəni ayaq yoluna gəldi. Kala, dedi ki, faqad al ihtiyacını ödedi. Sonra qala ki, ya cariru hati tahuran. ki, tahur geldi. Tahur nedi? Su getir. Hmm. Tahur sudu. duhur nedi? Tahur nedir Yok. Tahur sudu. Tahur sudu. Tahur sudu. Tahur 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 sudu. Tahur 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 sududur. Ən fənan, fənan zəhrican, zəhrican inşallah. Deməli, tahur sududur. Yəni osea, vadu, vudu kimi. Vudu nədir? Dəstəmaz. Vadu amma dəstəmaz alınacaq su. Dəstəmaz alınacaq su vadudur. Fəul fəul, elə demək. O feil nədir? Feil. Yəni ki, dəstəmazın feillərinə vudu deyilir. Eləcə də taharet, təmizlənmə feyillərini ne deyilir? Tuhur. <tuhur> Allah Resulü sallallahu aleyhi ve sellem deyilir hadisinde. Ehsan şeyh. tuhuru şatrul iman. Tuhur imanı yarısı. Yani təmizlənmə feyilləri, əməlləri imanın yeah> yarısıdır. Ayı sağ ol. Et tuhur şatrul <tuhuru iman. Sonra ne deyiriz? Elhamdülillah təmizlənmə feyillərini. Sonra? Elhamdülillah. Sonra? Mâ beynə var. Ayı sağ ol. Ehsan Yaxşı. Deyir ki, əyyə Cərir, gət təhuran. Diki əyyə Cərir deyir ki, təhur gətir, yəni su gətir. Fə, təhuru bilmə. Görsən deyir suyu gətirdim deyir. Suyu gətirdim. Mən təhur nədir? Sudur. Nəsə, ifəstən gəbilmə. Deyir su ilə təmizləndi, istincə etdi. Fəqala bi yə, fəqala bi yədi bi yədihi fədəlak biha l-arḍa. Fəqala burada nə mənasındadır? Diki fəqala bi yədihi əli ilə dedi yoxsa əli ilə etdi evet, evet. qala felin mənalarından biri nədir etmək aysa qala felin mənalarından biri etməkdir bu məşhurdur məşhurdur və qala bi yadihi yəni fəələ bi yadihi fədəlkə bihal arda yəni yerə sürtdü dilərləni yəni təmizlənsin deyə qala abu abdurrahman abu abdurrahman ki bu həzə əşbah bi səwab min hadis şərik bundan sonra şərik ibn harbin hadisin nəsa bu hədis deyir nədir daha yəni səhvdir yəni daha yaxşıdır Allah subhanahu wa taala alam. Yəni bunu kim deyir? Nəsə Rəhimullah özü təəliq verir. Lakin hər şeydə sindi deyir ki, bu hədislər ikisi də yəni qüvvət cəhətdən demək olar ki, eyni deyək Şeyx Albani hədisləri hasən görüb. Şeyx Albani hədisləri hasən görüb. İkisini də hasən görüb. Şərik ibn Hərbin hədisini də və həmcinin, yəni ə, yəni necə ki bu Şərik deyir, yəni hədislər amma ikisi də bir Abu Hurayra-dan gəlib, o biz kimdən? O biz kimdən gəlib? Cari ibn Abdullah ta yani e, ki bu ümmətin Yusufu dedim. Və deməli bu hədislər ikisi bir-birinə nə <laughs> idi? Şəvahidə, şəvahidə. Yəni məna eyni, sahabilər başqa. İndiyə qədər şəvahid gəlməmişdi. Elə deyilmi? İndi şəvahidə gəldi. Yəni mütəbəhətdə çox idi, amma burada şəvahid. Deməli sahabilər fərqli olatsnədilər, şəvahid. <laughs> amma Sahabi eyni olub, sahibdən şaxələnən rəvilər fərqli yollarla rivayet ediblərsə, yəni bir sahibdən 2-3 dənə rivayet varsa, o yollar nə sayılır? Mütabaət sayılır. Mütabaətdə şahidlər həcini neyir? Qüvvətləndirir, yəni qüvvətləndirir. Yəni o vaxt qüvvətləndirir ki, ikisi də bir-birini qüvvətləndirmək dərəcəsində olsun. Ha, yəni bəzən görürsən ki, hədis zəif ciddəndir. Bu hədis heç vaxt bir birini düzənlərim, nəyə artırır? Cah, hədisə, e şey, yəni hədisə güvəti artır. Yəni vahmi artır. Lə yəzidu fi hədisi illə vahnan. Hı -hı. Yalnız hədisin vahmını artır. Yəni burada da kəzəb rəvayət edib, burada kəzəb, burada hədis oğrusu rəvayət edib, burada da Dəccal rəvayət edib. Amma onlar hamısı Dəccallardı ki, onlar hamısı kəzəblərdi ki. Deməli, bunlar nə edirlər? Yalan danışıblar, ayranın. Heç vaxt yəni bu hədis güvətlənmə. Amma ə, əgər zəyif ravi varsa zayif lişdəhtə dəil. Buna nə deyirlər alimlər? Bu, bu raviyə nə deyirlər? <coughs> zayif raviyə alimlər deyirlər ki, deyirlər üstəşhədu bih. Yəni ravilər 3 növüdür. Var. Muhtəc bih. İkincisi üstəşhədu bih və la ihtəc bih. Yəni üstəşhədu və la ihtəc bih. Yəni 3-üncüsü da if la ihtecaj wa la istishad bihi demə birincisi ravilə qolar ki onlarla birbaşa əhdigac olunur Hı. yəni bu ravi kimdir sıqadı sıqadı amma bəzi ravilər var ki yəni o istiş hüccət olan ravilər saduqi qədər elədi saduq elədim saduq və saduqdan sadıqda, yuxarı hamısı yəni nə, nədir ibn Həcər rəhiməllahın bölğüsünə görə ihticaj olan həc sahibiyə qədər ihticaj olan ravilərdir amma gəldi zəyif oldu amma zəyifliyi nədir şiddətli deyil buna nə deyirlər düstəş hadobih və ya ḥadən alif fihi axta fihi axta onda xətalar var ravidə xətalar var ay ayso fihi xəta yəni deməli fihi axta varsa baxılır bu nə olur istic həddə mütabəhətdə şəhəhiddə buninlər gətirlər yəni Bu ravi də məş dişi zəifliyi şiddətli deyil. Bunu başqa yerdə də başqa ravi gəlib, zəifliyi şiddətli. İkisi bir-birini yenir, gücləndirir. Və nə olur? Zəif hərfi olsa öz-özünə, ikisi bir yerdə olur Həsən ləğeyl. Həsən tum. Həsən Həsən ləğeyl. Və alilə Həsən ləğeyl hen tanıyın deyildi. Ad-zəyifu izə təaddədat turquhu. Ad-zəyifu izə təaddədat turquhu alə vehhin yucbaru ba'dahu ba'dan. Həsən ləğeyl. Həsan qeyd elədi ki, zəiflər bir-birini gücləndirəcək qədər güclü olarsa, yəni o nə deməkdir? Yəni o o yəni demə zəifliyi, avadan zəifliyi şiddətli deyil. De, de, de. Vallahi aləm. Yəni, çox şey eləməyək. Sonra buyurur ki, nə sər olmuşuq, nə qədər oldu? Baxtan nə qədər keçib? Bu qədər kifayətdir. beste inşallah çok yorucu olmasın Allah bir daha dostsun subhanekallahum hamdik eşhedü en la ilaha illallah estagfiruke etubu ileyk